Kinarenin səsi hansı ölkədən gəldi? Nələr gəlmiş bu qızın başına, bən sizə anlattırırım. Şok. Çay verdim, çörək verdim, yazığım gəldi. Onunla görüşən qadın, sən axtarıram da. 14 yaşlı Nigar evdən niyə qaçır? Gəlmişəm, canım qurban. Əsl həqiqətlər üzə çıxacaq. Hansı məşhurlar Falçı Elmiranın yanına gedib? Sən axtarıramın kəmini araşdırması davam edir. Bizi gözə cırmaq-cırmaq, əlində kitab dəftər. Yalan danışırsan. Bugün saat 15:25-də Sən axtarıram da.